Əslində, Azərbaycanın özünün də siyasəti bundan ibarətdir ki, bölgədə hər hansı bir kənar dövlətlərin hərbi varlığının mövcudiyyəti təhlükəsizliyə çox ciddi təhdiddir. Cənubi Qafqaz həssas bir bölgədir. Bu mənada Rusiyanın da bundan narahat olması, İranın da bundan narahat olması, Türkiyənin də bu məsələlərdə mövqeyinin Azərbaycanın üst-üstə düşməsi təbiidir. Sırf Rusiya prezidentinin məhz bu məsələlərə görə səfər etməsinə o qədər inanmıram açığı, amma bu məsələnin də təbii ki, səfər zamanı hər hansı bir formada gündəmdə ola bilmə ehtimalı mümkün ola bilər. Çünki Ermənistanda Amerika qoşunları indiyə qədər, nəinki qoşunları, Qərbin iştirakı minimum səviyyədə olubdur daim. Ermənistan Rusiyanın forpostu olan bir dövlət olubdur. İndi birdən-birə bu qədər radikal dəyişikliklər, inqilabi dəyişikliklər deyə bilərdik ki, təbii ki, bu artıq Cənubi Qafqaz ölkələrini də və Cənubi Qafqazı qonşu ölkələri də narahat etməyə bilməz. Həm də belə bir prosesin baş verməsi də mümkündür ki, dünyada geosiyasi güclərin qarşılıqlı olaraq bir qarşı durması, qarşılaşması baş verir və bölgələrin yenidən şəkillənməsi məsələləri mümkün ola bilər və Cənubi Qafqazda Qərbin təsirlərinin, bu və digər formada Ermənistan üzərindən Qərbin təsirlərinin artması məsələsi mümkün ola bilər. Amma məhz bu məsələyə görə Putinin Azərbaycana səfər eləməsi və görüşdə əsasən və ümumən bu məsələlərin gündəmdə olması bir o qədər inandırıcı deyil. Amerika qoşunlarının Ermənistana gəlməsi, xüsusən Zəngəzurda yerləşdirilməsi məsələsi təbii ki, təhlükə yaradan məqamları var. Nəzərə alsaq ki, İran da anti-Amerika ovqatlı bir dövlətdir, Rusiya da anti-Amerika ovqatlı bir dövlətdir və Ermənistanın bütün bu çalışmaları və siyasəti Cənubi Qafqazdakı balans nisbətinin pozulması və daha gərgin Cənubi Qafqazın situasiyaları daxil olması deməkdir.